Salam əziz dostlar, bu gün sizə e, bilincaltı haqqında maratonumuzun 3-cü günü çəkəcəyi. Elə isə keçək videomuza. Bəzən özünü günahlandırırsan, yarqlayırsan, sorğuluyursan. Məncə özünü günahlandırma, məncə özünü yarqlama, məncə özünü sorğuqlama. Çünki böyük bir sevgiyə, böyük bir aşka, böyük bir tutquya sahib olmaq istəyirsənsə, bilincaltını günahlandırma, çıxart at. Belə görərsən ki, həqiqətən böyük bir uğura gedəcəksən. Məsələn, bəzən özünü yarqlayırsan. O yarqlamağı bilinçaltından çıxart at. Bəzən özünü günahlandırsan, özünü günahlandırmanı bilinçaltından çıxart at. Bəzən neqativ enerjili insanlarla oturursan, gəlib evdə də özünü yarqlayırsan. Məncə neqativ enerjili insanlarla oturma və beynindəki bütün neqativ enerjini çıxart at. Və görərsən ki, həqiqətən möcüzə bir həyata sahib olursan möcüzə bir uğura sahib olasan və görərsən ki, birinci altın səni haralara aparır və birinci altınla böyük bir uğurlara sahib olsan və bu uğurlar səni böyük bir yerlərə aparacaq. Məsələn, üçün, uşaq az bal yığır, ata deyir ki, sən bu il az baldığına, yığdığına görə əskər gedəsən və ata oğlunu günahlandırıb sorğuluyor. Məncə oğlunu günahlandırma, sorğulama. Oğluna qarşı bütün neqativ enerjiləri çıxardaq beynindən. Günahlandırma. Oğlunu və oğlunu sev, oğluna dəyər ver, oğluna daha çox sev. Və görərsən ki, həqiqətən <laughs> oğlum böyük bir uğura gedəcək. Ona görə də isə gəlin bilinçaltından neqativ enerjini çıxardaq ataq. O zaman aşqla qal, sevgiylə qal, tutqu ilə qal. qal. Bilinçaltından neqativ enerjini çıxardaq ataq ki, və böyük uğurlara çataq. O zaman aşqla qal, sevgiylə qal, tutqu ilə qal. Ə mənə əlaqə saxlamaq üçün 051 777 1937 marafonumuzun 3-cü günü videosu